Konstitüsyon lazım değil oraya. O sınıfta gidiyor Polat Bülbül oğlu. Bak Polat Bülbül oğlu uçak yok. Sana şimdi oğlu 75. gün geldiler. 75. yaşın geldiler sabah. Oturup Kremlin'de o çefinde burada şu an zaman kalır. Birinin babası ölüp, birinin kardeşi ölüp. Biz Azerbaycan'a bırakalım. Kedi yürümüyor. Biz insan değiliz mi? Rusiya ilə sərhəddə qalan azərbaycanlıların ölkəyə qayıtmaqla olan problemi hələ də öz həllini tapmayıb. Bu barədə sərhəddə qalan azərbaycanlılar kanalımıza bildiriblər. Onların sözlərinə görə, dəfələrcə Azərbaycandakı qurumlara problemləri barədə məlumat versələr də, hələ ki müsbətə doğru irəliləyiş yoxdur. Zaman keçdikdə şərait daha da çətinləşir və ümidləri azalır. Son ümid olaraq Rusiya hökumətini görürlər və Rusiya Federasiyası başçısı Vladimir Putin'e müraciət etmək qərarındadılar. Sərhəddən ən son görüntüləri sizlərə təqdim edirik. Мы обращаемся к президенту, уважаемому Владимиру Владимировичу Путину. Bura Magaramkentski rayon gedir, Dərbənd ərazisidir. Yəni hardasa 27-26 kilometr var hələ şeyə, gömrüyə, tamojniyə. Burada sadəcə olaraq əhalinin 1000 nəfər də artıqdır. Çünki maşınla gələnlər də var və əlavə insanlar da gəliblər. 1000 nəfəri keçib. Əhalini buraxmırlar polislər, ondan sonra AMON xüsusi təyinatlı, katalaşqalar da yığıblar bura. Hamısı silahlı, avtomatlı, duminkalı. Əhalini buraxmamaqda da məqsəd deyir, Azərbaycan tərəf sizi qəbul eləmədiyi için bizə də tapşırıq verilib ki, buradan o yana heç kim keçməsin. Tapşırıq verilib. Hamısı küçədə bayrədə yatıb, çöllərdə. Biz sizə şəkillərini göndərmişik, kamera ilə çəkmişik, müraciət eləmişik. Yəni, bütün şeylərdən xahiş edirik ki, bu ev, burada qalan yaşlı qadın, körpə, uşaq var. Düzdür, bu günləri yerləşdirdilər bir neçə-nəsin, amma yenə də çöllərdə qalan çoxdur, həddinə. 800-dən yuxarı adam çöldədir. Ona görə də əhalinin vəziyyəti çox pis, acınacaqlı. Koronavirus əhalidə yoxdur, amma bunu sürətli, süni şəkildə burada vaspaleniya lyoqki deyirlər də buna, ciyərlərinin soyuqlanması, pneumoniya, duxstaroniya ola bilər. Yəni bu nəmişdir, rütubət başlanan, cəmaatın yağış yağır. Yəni bu vəziyyətdə heç bir dövlət, heç bir vətəndaşın saxlamamalıdır. Bu genosid deməkdir. Bilərəkdən sən əhalini şey eləyirsən, xəstələndirirsən və müəyyən şeylərə səbəb olur, xəstəliklərə. Ona görə də polislər də deyir, sizin Azərbaycan tərəf qəbul eləmədiyi üçün sizi biz buraxmırıq. Buradan halbuki gömrüyə hələ var, 20-dən artıq 25-26 kilometr hələ var. Magaramkenski rayonunun postudur. İndi bu əhali də qalıb acınacaqlı vəziyyətdə. Diasporandakı nümayəndəsi gizdin-gizdin gəlir kamera ilə çəkir, gedir. Heç kimlə söhbət eləmir, heç kimə yaxınlaşmır qorxusundan. Çünki cəmaat razyeriyondur da, əsəbidir. Cəmaat da bezib canından. Gecələr də tonqal yandırmağa ağac da qalmayıb. Yağış yağır əhalinin başına. Çünki bu o boyda əhalini elə bir nə naves, nə heç bir şərait yaratmayıblar. Yerli cəmaatdır ki, gücü nəyə çatır? Yerli cəmaat. Heç bir diaspora, heç kim. Ancaq yerli cəmaat, bir də kim ki cibində pul var, atışıb sabrazim, nə isə alırlar yemək içmək üçün. Bir də yerli cəmaatdır ki, evindən ehsan gətirir də, orucluqla əlaqədar. Ehsan gətirir, faaliyyir cəmaata burada. Vəziyyət çox acınacaqlıdır. Nə bilim, Allah kömək olsun. Pomoçnam, вернуться на родину, так как мы уже месяц находимся здесь. Тут старики, дети, женщины. Уже месяц здесь. Уважаемый Владимир Владимирович, помогите нам вернуться на родину домой. Так как тут условия не позволяют спать, кушать. Тут есть, еще раз говорю, дети, женщины, больные люди есть. Не коронавирусом, конечно, чем-то болеют. Помогите нам вернуться на родину. Bildirmek istəyirik ki, kanalımızın Rusiya sərhədi olan həmvətənlərimizin problemlərini müntəzəm olaraq gündəmə gətirir. Və ən qısa zamanda bu problemi müsbət yöndə həll olacağına inanırıq.
ölkədə və xaricdə baş verən ən son xəbərlərdən dərhal məlumatlı olmaq üçün abunə olmağı unutmayın.